Qara lavaşda şaurmanı mütləq yoxlamalısan. Mənə sağ ol deyəcəksən. Əhmədli əhalisi, artıq şaurma üçün mərkəzə getməyə ehtiyac yoxdur. Çünki ən yaxşısı artıq Əhmədlidədir. Qara lavaşda şaurmanı dadan bir də dadacaq. Mən dadını çox bəyəndim. Sona kimi yeyib bitirdiyim yeganə təamlardandır. Sezar pizzanın xəmirinin incəliyi və bol pendirli olması diqqət çəkən məqamlardandır. Tempura şaurmanı isə qardaşım dadını çox bəyəndi. Əsas məsələlərdən biri isə şaurmaların hər biri çox yüngüldür. Əsla yedikdən sonra da mədədə ağırlıq hissi yaratmır. Modern şaurma isə adının haqqını sonuna kimi verir. Mən belə münasib qiymətə bu cür bol double cheeseburger görməmişdim. Ayranları və çörəkləri, lavaşları hər biri məkanın özündə xüsusi olaraq hazırlanır və təmizliyə çox diqqət edilir. Həftənin 1, 3, 5-ci günləri bütün menyuya 15% endirim tətbiq olunur. Məkanda özünə xidmətli Volt vasitəsilə çatdırılma da mümkündür. Black Şavuka Əhmədli metrosunun yaxınlığında Diaqnoz Tibb Mərkəzinin üstündə yerləşir.